kilsələrə, bütün 440-a yaxın kilsə, məbəd və məscidlərə pulsuz qaz verməyə başlamışıq. Kilsələrə? İkinci, kilsələrə, bəli. O kilsələrin içərisində erməni kilsəsi də var? Bəli, erməni kilsəsi də var. Onları da pulsuz qazla təmin edirik. Ayı 92 markalı avtomobil benzinin qiyməti 90 qəpikdən 1 manata, dizel yanacağının qiyməti isə 60 qəpikdən 80 qəpiyə artırılmışdır. Könlüm arzular benzinimiz 10 manat olsun. Bizi qırmaq istəyən ürəkləri qoy rahat olsun. Yandır bu yazıq milləti şimşək ilə tanrı. Dinmirsə fərqi yox, yaşasın ya vəfat olsun. Hər qiyməti qalxdıqca nəyinsə belə söylər, qurbandır elə dövlətimə can fəda olsun. Bu çoxdan qalxmalı idi, əhalin rifah halı o qədər gözəldir, o qədər yaxşıdır ki, onlar belə qiymətlər onların demək şəxsi həyatına, ailə həyatına pis təsir eləməz. Bunu öyrədə bu qiymətlər qalxmalıdır, hələ bilə də qalxmalıdır. Ekran bürünüb mütrif artistlərə eyvah, can çıxsa da hər gün parad olsun. Büsat olsun. Onsuz da əynində heç nə yoxdur. O nə oturuşdu, balamsan orada oturmuşsan. Bəs mən necə oturum? Öldür məni, sonra yenidən xərqələ tanırım. Qoy yepyeni bir məmləkətdə saf həyat olsun. Allah sana da rəhmət edir. Millət uyuyubdur elə bir qış yuxusunda. İstər Bakı olsun, Ucar olsun, Hudat olsun. Qoy yatar da. Uşağı yuxudan oğar elədi də. Allah. Elçin, qırılıbdır beli xalqın, belə yazma. Bir səbr elə şair, hələ bir qoy babat olsun. Hədə, əvvəlindən salan olsaydı əgər başa bizi, cəhlimi salmaz idi bunca dağa daşa bizi. Azacıq elmimiz olsaydı əgər əsrə görə, boyun əydirməz idi qonşuya yoldaşa bizi. Nə hünər var, nə bilikimiz, nə də ki devlət-i mal. İti atsın da yeməz, hiss eləməz laşa bizi. Şübhəsizdi tüpürə surəti iddiamıza, göstərən olsa bu sima ilə nəqqaşa bizi. Üzü dönsün görüm ol, ağuya dönmüş çörəyi, yaxşı möhtac elədi, qəhbiyə uğraşa bizi.